Rusiya Təhlükəsizlik Şurasının katibi Sergey Şoygunun 2 gün öncə İrana gözlənilməz səfərinin detalları açıqlandıqda məlum olub ki, bir çox məsələlərlə yanaşı İranın Zəngəzur dəhlizi ilə bağlı mövqeyi də müzakirə olunub. Aydındır ki, hazırda Moskva ilə Tehran arasında Azərbaycanın Naxçıvanla birləşdirən nəqliyyat kommunikasiyalarının açılması və Rusiyanın onlara nəzarət etməsi ssenarisi ətrafında görünməmiş qarşı durma yaşanır. İrandan sözün əsl mənasında hər saat yeni bəyanatlar gəlir ki, bu da onun dəhlizin açılması ilə bağlı tələbləri kökündən rədd etdiyini göstərir. Tehran iddia edir ki, İran və Ermənistan arasında birbaşa sərhəd əlaqəsi bir neçə min il əvvələ gedib çıxır və buna görə də bütün ölkələr, o cümlədən Rusiya da buna hörmət etməlidir. Reallıqda isə odur ki, dəhliz birbaşa sərhədin bağlanması anlamına gələ bilməz. Analitiklər isə İran və Rusiya münasibətlərində əslində nə baş verdiyini anlamağa çalışırlar. İranın Rusiyayı tamamen karşısına alma lüksü var mı? Yok. Yani elbette iki ülke her konuda örtüşmüyor ama uluslararası denklem ve işte Amerikan karşılığında buluşan çizgiler bu tür krizleri bir şekilde atlatmanın yollarını da gösteriyor. O yüzden burada Rusya ve İran karşı karşıya derken bunun çok kalıcı olup olmadığını da işte hani ihtiyatla bekleyip görmek gerekecektir. Vəziyyət hətta o yerə çatıb ki, adının açıqlanmasını istəməyən İran Xarici İşlər Nazirliyinin yüksək vəzifəli nümayəndəsi Londonda yerləşən Middle East Eye Analytic nəşrinə bildirib ki, Tehran Rusiyanın Zəngəzur dəhlizi ilə bağlı mövqeyini öz maraqları üçün təhlükə hesab edir və İran-Ermənistan sərhədinin bağlanacağı təqdirdə hətta Rusiyaya hərbi güc tətbiq etməyə hazırdır. Həmin mənbəyə görə İran hökuməti Zəngəzur dəhlizinin Ermənistanın nəzarətində qalması mövqeyindən qətiyyətlə çıxış edir. İndi maraqlısı odur ki, İran dəhlizin açılmasına mani olmaq üçün doğrudan da Rusiyaya qarşı güc tətbiq edə bilərmi? Əgər Rusiya və Azərbaycan Zəngəzur dəhlizini zor gücü ilə açmağa qərar verərsə, İran buna mani ola bilər. Çünki həmin əraziyə ordu toplaması da bu səbəbdəndir. Lakin əgər bunu Paşinyan edərsə, yəni öz əli ilə Azərbaycanı dəhlizlə təmin edərsə, onda İranın güc tətbiq etmək kimi bir hüququ qalmayacaq. Çünki bu halda formal olaraq Ermənistanın qanuni baş naziri Zəngəzur dəhlizini Azərbaycan açmış olur. İran buna mani olarsa, Ermənistanın daxili işlərini qarışdırmış olacaq. Ancaq mən düşünürəm ki, Tehran və bu halda belə Rusiyanın Zəngəzur dəhlizinə nəzarət etməməsi üçün diplomatik rıçaqlar tapacaq. Bundan əlavə, iki güc arasında gərginlik növbəti ay Kazanda Məsud Pezeşkiyanın iştirak edəcəyi BRICS samit ərəfəsində baş verir. Samit çərçivəsində İran prezidenti ilə Rusiyalı həmkarı Vladimir Putin arasında iki tərəfli görüş planlaşdırılır. Ehtimallar o yöndədir ki, Pezeşkiyan və Putin arasında görüş çox güman ki, mülayim keçəcək. Çünki bu, onların ilk görüşü olduğundan aydındır ki, tərəflər fikir ayrılıqlarına deyil, razılaşmalara diqqət yetirəcəklər. Çünki İran Rusiya ilə münasibətlərinin korlanmasını istəyir. Həm də onların hazırki vəziyyətdə tərəfdaşlığa daha çox ehtiyacı var. Qərbə nifrət İran və Rusiyanı görünməmiş səviyyədə yaxınlaşdırıb və strateji tərəfdaşlıq müqaviləsi imzalamaq üçün hər cür şərait yaradıb. Üstəlik, Rusiya Ukraynaya qarşı müharibədə lazım olan hərbi texnikaların istehsalı və alınmasında artan problemlərlə üzləşir və Kreml bu məsələdə öz xarici tərəfdaşlarından daha çox asılıdır.